Azərbaycanla Hindistan arasında qədimdən bəri əlaqələr vardır. Səfəvlərin, Ağqoyunluların, Qaraqoyunluların və Hindistan dövlətləri ilə qədim əlaqələri vardır. Və Hindistanda Azərbaycanlılar bir sıra dövlətlərə də başlanğıc vermişlər. Bunlar hansılardır? Birincisi Qalkonda Sultanlığı və yaxud buna deyirdilər Qütbüşahilər dövləti. Dövlətin əsasını qoyan Sultan Əliqulu xan, Qütbüşah, əslən Qara Yusifin nəvəsi idi. Dövlət 1518-ci ildə yaradılmış və 1687-ci ilə qədər davam etmişdi. İkinci dövlət Bicapur Sultanlığı. Dövlət 1490-cı ildə yaradılmış və 1686-cı ildə Böyük Moğollar tərəfindən dövlətə son qoyulmuşdu. Dövlətin əsasını qoyan Yusif Adil Şah əslən Bayandur tayfasından olub, Uzun Həsənin qohumlarından idi və onun qardaşı uşaqlarından sayılırdı. Üçüncü dövlət Bidar Sultanlığı. Dövlətin əsası 1490-cı ildə qoyulur və 1618-ci ilə qədər davam edir. Dövlətin əsasını qoyan Qasım Bərit Gürcüstanda yaşayan Gürcüstan Azərbaycanlısı deyək. Yəni orada yaşayan türkmənlərdən idi və böyük bir dövlətin də əsasını qoymuşdu. Azərbaycanlıların hakimiyyətdə olduğu da dövlətlər vardı. Məsələn, bunlardan biri Benqaliya nəvablığı idi. Belə ki, orada 1740-57-ci illərdə Əfşarlar sülaləsindən olan Əlverdi xan Əfşarın nəsli, Əfşarlar nəsli hakimiyyətdə olmuşdu və bir müddətdə hakimiyyəti idarə etmişdilər. Onlardan sonra isə hakimiyyətə Nəcəfilər gəlmişdi ki, onlar da Azərbaycan sülalələri ilə qohum idilər.